Tamam. Ama onunla beraber çok serbest şekilde yarım Yarım fabrikat fabrikat kotlet var. satılır. Bəli. Yani bu kotleti eləmək o kadar mı çətindir ki, bunu yarım Kotletlə fabrikat beraber alaq? bu xəmir unlu məmulatlarda da Bəli. satılır, düşbərədir, xəngəldir. Hansı ki onları özləri de çok rahat, asanlıqla, sağlam şəkildə eləyə bilərlər. Mən Amalya xanımın fikirlərinə qatılıram. Həqiqətən burada yenə də xanımların üzərinə çox böyük iş düşür ki, həqiqətən də sağlam bir təhlükəsiz qidanı alıb evdə özləri zərərli bir maddəyə çevirə bilərlər. Ona görə mütləq şəkildə hər bir insan istehlakçıdır, hər bir insan alıcıdır. Potensial alıcı olduğuna görə də ən azından özləri məlumatlı olmalıdır. Bir məqam bayaqlar demək istəyirdim. Bildirdiler bu monosodium glutamatla bağlı. Her defa biz zararlarını deyirik. Ama ben araştırmıştım bunu. Necə o 5-ci dadı ağzımızdan yox edə bilərik. Bunu istəyərdim qeyd edeyim. Çünkü həqiqətən uşaqlar, gənclər de çok istifadə edirlər. Bu chipsin tərkibində var. Hamburgerlerin, fast foodların, kartoşka frilerin tərkibində çok var. Ona görə bunu necə yox eləmək olar? Qaya duzları olur və yaxud da bizdə mənşəyə bilinən Naxçıvan duzları olur ki bunları elde eləsələr gün ərzində hər dəfə 3 dəfə yeməkdən əvvəl 10 dəqiqə dilin üzərində saxlayıb soğurmaqla həmin o 5-ci dad yaranmışdı hansı ki süni şəkildə onu məhv edə bilər. Hətta deyirəm ki 21 gün bunu dalbadal etdikdən sonra amma müddətinə fikir versinlər ki dili zədələməsinlər. 21 gün bunu etdikdən sonra artıq o məhsullara asıllıq da məhv olur, gedir və artıq asıllığı aradan qaldırmış olarıq. Mütləq yəni buna diqqət eləsinlər. Məsələyə qayıdacaq. Nəsə göstərdim mi sizin qurğu? Bəli, təəssüf kartofda 250 mg ola bilər. Hər yol verilən həddi kiloqramda 362 göstərir. 250-yə qarşı 362. Yəni arzu olunmazdır əlbəttə. Ümumiyyətlə, evməm indi o birisini göstərənə qədər mən bir məqama toxunum. Duzla bağlı məsələ çox gərgindir. Və hesab edelim ki, bu məsələ ayrıca bir araşdırılmalıdır. Faktik olarak Azərbaycan bazarında satılan duzlardan bütün əhali şikayətlidir. Mənşəyə bilinən yerdən alsınlar. Yox, hətta o alınan mənşəyə bilinən adi duzlardan əhali şikayətlidir ki, dadı tənzimləyə bilmirlər. Gah duzlu çıxır, gah duzsuz çıxır. O da əlbəttə ki, Masazır gölünün mövsümə görə dəyişməsi.